78 ildən sonra, 78 aylık burada çəziyyətdən sonra axıçmaya da kismet oldum. Doğulduğum kəndə, uşaqlıq illərini yaşaya bilmədiyim kəndə gəlmişəm. İyunun 4-ü Kəlbəcərdə tank əleyhinə minaya düşərək şəhid olan Azərbaycan televiziyasının operatoru Siraj Abuşov 28 il sonra doğulduğu kəndə ilk və son dəfə gedib. Ətraflı görüntülər izləyək. Şükür olsun bu günə. Gəlib axı çata ölümə tankı. 28 ildən sonra 7-8 aylıq burada çəziyyətdən sonra axıçmaya da kismet oldum. Doğulduğum kəndə, uşaqlıq illərini yaşaya bilmədiyim kəndə gəlmişəm. Çox xeyirli uğurlu olsun. Çox sağ olun. Allah bütün dostlarımızın da canını sağ eləsin. Mən də hamısını bu kənddə qonaq edeyim. Amin.